Ukrayna polisi ölkəsində savaş gedən ərazilərdə müharibə cinayətlərində iştirak eləmiş Azərbaycan vətəndaşları ilə bağlı məlumatı Azərbaycan hökuməti ilə bölüşüb. Bu haqda Azadlıq Radiosuna Ukraynanın milli polisi məlumat verib, lakin onlar məxfilik və şəxslərin olduqları yeri tərk etmə ehtimalını nəzərə alaraq detallı informasiyanı bizimlə bölüşə bilməyəcəklərini deyiblər. Söhbət Rusiyanın Wagner və Redut özəl hərbi şirkətlərinin qoşulmaqda ittiham olunan şəxslərdən gedir. Onların müharibə əsirlərinin və mülki şəxslərin edamı, habelə cinsi zorakılıq kimi müharibə cinayətlərində iştirak etdikləri ehtimal olunur. Ukrayna milli polisi bu əməllərdə təqsirli bildiyi 280-dan çox xarici muzlu haqqında məlumatı digər dövlətlərlə bölüşüb. Bu ölkələr Azərbaycan, Ermənistan, Bosniya və Hersegovina, Moldova, Qazaxıstan, Özbəkistan, Tacikistan və Türkmenistandır. Wagner və Redut qanunsuz hərbi birləşmədir və bir sıra ölkələr onları terror təşkilatı kimi, cinayətkar dəstə kimi tanıyır. Cinayət Məcəlləsinin 114-cü maddəsinə görə muzlu kimi digər ölkədə hərbi əməliyyatlarda iştirak edən Azərbaycan vətəndaşını 5 ildən 11 ilədək həbs gözləyir. Qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələrdə iştirak insanların ölümünə və ya ağır nəticələrə səbəb olarsa, həbsin müddəti 20 ilədək uzana bilər. Rusiya qanunvericiliyi də federal qanunla nəzərdə tutulmayan silahlı birləşmənin yaradılmasını qadağan eləyir və rəsmi Moskva dəfələrlə açıqlayıb ki, Wagner özəl hərbi birləşməsinin Rusiyada heç bir hüquqi statusu yoxdur. Azadlıq Radiosunun 2 il öncə apardığı araşdırma Wagnerin potensial əvəzedicisi kimi yaradıldığı bildirilən Redut Muzlular şəbəkəsinin Rusiyanın hərbi kəşfiyyat agentliyini dəstəklədiyini üzə çıxarıb.